Dekabrın 18-də Yasamal rayon məhkəməsində hazırda həbsdə olan Heykəl məhbusu Qiyas İbrahimov və atası Həsən İbrahimovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Hakim Hüseyin Səfərovun sədri ilə keçən prosesdə hökm oxunub. Məhkəmənin hökmü ilə Həsən İbrahimov aylıq qazancından 20% tutulmaqla 1 il 6 ay islah işlərinə məhkum edilib. Qiyas İbrahimovun da 10 illik cəzası daha 3 ay artırılıb. Xatırladaq ki, dövlət ittihamçı çıxışına Qiyas İbrahimova və atası Həsən İbrahimova hər birinə 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası istəmişdi. Qeyd edək ki, Qiyas İbrahimov Heydər Əliyevin heykəlini yazdıqdan sonra narkotik ittihamı ilə 10 il azadlıqdan məhrum edilib.